Yoxdur axı, mən sizə bir iki fakt deyəcəm, indi bilmirəm, indi bu nə qədər doğrudur, doğru deyil, amma yəni bunu bilsinlər. Azərbaycan zabitini erməni tərəfindən cəlb ediblər əməkdaşlığa. Bu adam özdə mayor rütbəsində. Mən deməyəcəm hansı bölgədən, hansı tərəf, amma Gürcüstandan buna bir maşın hədiyə göndərir erməni kəşfiyyatı. Həmin o maşın bu zabitə hədiyə olunur və həmin o maşının güzgüsünə kamera birləşdirilir. Yerləşdirilir. Və bütün bu zabit bu illər dövründə nə qədər var ki, döyüş bölgəmiz yoxdur, sərhəd bütün bu təmas xətti boyunca nə qədər gəzib, nə qədər gedib, gəlib bütün bunlar hamısı çəkilibdir və ötürülübdir Ermənistan tərəfinə. Bu fakt axı, necə olmayıbdır, baş veribdir bu, bu hadisə olubdur. Digər bir fakt. Bu necə aşkarlanıb? Aşkarlanıb da. İndi o... Necə aşkarlanmağını... Yəni bu istintaqda keçir mi, onu demək istəyir? Əlbəttə ki, indi istintaqda keçirdi, çox güman ki, bunlar yəqin ki, zaman gələcək ortalığa qoyulacaqdır. Digər faktı deyim, yenə sonuncu faktı deyəcəm sizə ki, erməni kəşfiyyatı Azərbaycan zabitinin köməklə, dəstəyinlə gəlir Bakı şəhərindəki qəsəbələrindən birində deyməyəcəm, hansı qəsəbədə? Oturur çayxanada, yeməkxanada və o qəsəbədə olan bütün hərbi hissələrinin hamısını şəkil çəkir, ötürür və gedir. Bu olub axı, bu hadisələr baş veribdir. Amma indi o verilən işgəncələr nə üçün verilibdir, nəyə görə verilibdir, o günahsız insanlar orada dünyasını dəyişibdir, həlak olubdur, çox özdə bir acınacaqlı şəkildə. Bu olmamalı idi. Təbii ki, bu olmamalı idi. Necə olar, sən insanı öldürür... Onlara niyə işgəncə verir? Mən deyəcəm, bu insanları siz necə işgəncə verə bilərsiniz və sonra bir müddətdən sonra siz ona bəraət verirsiniz ki, bağışlayın, səhv eləmişik, səhv öldürmüşük. Habla bu toyuq deyil, bu nə bilim, ördək deyil, siz bunu öldürürsünüz, sonra deyirsiniz ki, bu insandır, bu insan həyatıdır burada. Bəs əgər bunlar bəraət qazanıblarsa, bəs buna kim cavab verəcək buranın ölümünə? Kim cavab verəcək? Bəs siz bu, illa tutalım ki, satqınçılıq olubdur. Bu satqın, bəyəm satqınla, vətən xaini ilə belə mi rəftar edirlər? O nazizm, o Hitlerin o nazizm, o cəza... Maşını və... Bəli, ona oxşar. Qardaş, belə olmaz axı, biz bir millətik, bunlar da bizim evlatlardır, bunlar da... Və indi yaxşı mı oldu belə? Öldürdünüz insanlar, cəza verdiniz insanlara, siz bəraət verdiniz. Bilirsiniz, çox şeylər ola bilərdi, biz də dərdilər, deyərdilər və yaxud da ki, biz də deyərdik ki, yox, işgəncələr olmuyor. Amma faktiki özləri açdılar qoydular ortalığa. Kompensasiya ödəyiblər, bəraət veriblər. Demək, o deməkdir ki, siz elibsiniz də bunları. Günahsız insanları öldürmüşsünüz. İndi nə qədər günahlı olub, nə qədər günahsız olub, bundan sonra daha kimlərə bəraətlər veriləcək? Bu, getdikcə zaman bunu özü göstərəcəkdir. Bunlar olmamalı idi. Təbii ki, bunlar çox pis bir hərəkətlərdir. Mən bu proseslərin içində müəyyən qədər olan adam kimi, yəni məlumatlı olan adam kimi, mən o vaxt bilirdim, eşidirdim və düşünürdüm ki, ilk öncə insan həqiqətən də belə bir şərait yaratmışlar ki, doğrudan da bu hadisələr baş veribdir. Amma bu maşdabda, yəni bu qədər insan, bu qədər mümkün deyil, bu hərbidə, bəs onda korpus komandiri hara baxırdı. Yəni belə bir təəssürat yaratmaq istəyirlər ki, ora bir açıq zonda olub, 2000 nəfər ayda gedir, kim keçib. Amma bu elə deyil, Aygün xanım, mən o bölgələrdə olan bir adam kimi, mən sizə deyirəm ki, yəni bütün bizim cəbhə boyunca orada şahin gözlərimiz yerləşdirilmişdir. Bəyquş gözlər deyilər, şahin gözlər deyilər, hər yəni bölgəmiz bütövlüklə, bütün o cəbhə təmas xətti ilə boyu biz izləyirdik. Yəni bütün o izlənir Azərbaycan ordusu tərəfindən, ondan da əlavə şarlar buraxılmışdı göydən. Nə qədər böyük radiusda onlar hamısı izlənilirdi o ermənilərin gedişi, gəlişi, bütün onlar hamısı fiksiyası olunurdu. Və bu yaxşı, bu 2000-2005 deyirsiniz, əsgərin, zabitin, gizirin o tərəfə keçib, bu tərəfə gəlməyinin heç bir bəyəm onu görmədi, bunu fiksiyə edə bilmədi. Yox, təbii ki, belə olmayıbdır. Mən bu maşlaqda olmayıbdır, mən bunu bir vətəndaş kimi, yəni mən bunu demək istəyirəm ki, yazıq insanların başına oyun açıblar. Məqsəd nə idi? Məqsəd bu idi ki, mütləq sən boynuma almalısan ki, xəyanət eləmsən, Erməniyə satqınçılıq eləməlisən. Kimisə adını de, canını qurtar.